Şəmkir rayonunun Çaparlı kəndində vətən müharibəsi şəhidi Elbrus Hüseynovun xatirəsinə bədələşdirilməsi məqsədilə park abidə kompleksi istifadəyə verilib. Tədbirdə rayon icra hakimiyyətinin başçısı Rəşad Tağıyev, Müzəffər Ali Başkomandan İlham Əliyevin rəhbərliyi ilə torpaqlarımızın azadlığı uğrunda gedən döyüşlərdə igid oğullarımızın göstərdikləri qəhrəmanlıqlardan bəhs edib. 44 günlük vətən müharibəsində döyüş meydanında xalqımızın, ordumuzun, milli birliyimizin, haqqın və ədalətin zəfər çaldığı diqqətə çatdırılıb. Şanlı zəfər tarixini yazan vətən oğullarının Azərbaycan xalqının hər zaman qəlbində yaşayacağı vurğulanıb. Çıxışlarda istər şəhid ailələrinə və qazilərə göstərilən diqqət və qayğıdan razılıq ifadə olunub. Tədbirdə ölkə prezidentinin sərəncamları ilə təltif olunan şəhid Hafiz Abdurrəhmanov və Vüsal Məmmədovun medalları ailə üzvlərinə təqdim olunub. Məktəblilərin ifasında vətənə, ordumuza, şəhidlərimizə həsr olunan şeirlər səsləndirilib. Bunlar elə bir tarix yazdı ki, silinməz. Silinməz bir tarix yazdılar. Heç kimi qoymadılar qaşqın kimi, köşkün kimi təkrar yaşamağa. Öz doğma yurtlarına, obalarına göndərdilər. Ömrümüz boyu bunları yad eləməliyik. Bizim orta məktəbdən tələbələrimiz, müəllimlərimiz başa salmalıdır birinci sinifdən ki, bunların ant yeri bax o bayraqlar olmalıdır. Şəhidlərin qanı olmalıdır. Bunlar unudulmamalıdır. Mən bugün həm qürur duyuram, həm kədərliyəm. Qürur duyuram ona görə ki, bunlar əbədi tarix yazdılar. Bizim 93-cü ildəki nahaq dökülən qanlarımızın öcünü aldılar, qələbə çaldılar, zəfər şəhidləridirlər. Mən oğlumla fəxr edirəm, qürur duyuram. Kədərlərimlə də ona görə ki, o əbədi bizi tərk elədi, getdi.